Mən çox üzr istəyirəm. Mədinə xanımı telefona qoşmuşuq. Mədinə xanım, eşidirsiniz məni? Bəli, eşidirəm Zaur müəllim. Eşidirəm. Mədinə xanım Bərdə doğum evində 1991-ci ildə mama işləmişsiniz orada. Bəli, bəli. O ildəki ayan Mələk xanıma övladlığa verilibdi. Bəli. Mədinə xanım, o qadın kim idi, o uşağı doğan qadın? Oğlum, o orada doğulmayıb. Bax, mən nəyə deyirsən, and içərəm sənə. O orada səhər-səhər sanitarkamız zibil atmağa gedirdi. Məsələn, saat 8-in yarısı, 7-i, belə radələrdə. Baxıb ki, qapının ağzında kağız torbada ağ əskiyə pükülmüş bir dənə nəsə, uşaq var. Mən aşağı düşdüm ki, mən 3-cü mərtəbədə işləyirdim. 1-ci mərtəbədə olub da haqq hesab. Düşdüm aşağı ki, qolma-qol, cəmaat yığışıb, gələn, işə gələn, işə gedən, hamı yığışıb oradadır. Az nə olubdur? Dedilər belə-belə, gətirib qapıya uşaq qoyublar. Hə, Mələk xanım da məndən uşaq istəmişdi. Demişdi ki, mənə, mənə nə olar orada uşaq qoyub gedib olanda, mənim uşağım olum, ailəm dağılır onun üstündə. Bəs mənə kömək edəyərsin, dedim, bala, kim, cəmaat zülümlə uşaq doğur, orada kim qoyub gedir, ay Mələk, uşaq mən sənə verim. Amma olarsa, mən sənə xəbər verərəm. Bu, bizim evlaqda qonşularımız olublar. Mənim yoldaşımın yaxın dostu ilə də qapı qonşudurlar. Özümüz də qonşu olmuşuq. Amma o dostu lap yaxın qonşu olublar da onlar. Onun oğlunun yasında rastlaşmışdıq, bəs mənə dedi ki, belə-belə. Mən də elə bu təsadüfən bunu görəndə, o doğum evinin lavraçı mənə çox yaxın idi. Özü çox gözəl insandı, o adamı pislik demək olmaz ki, bu adam pis adamdır, ay nə bilim, uşaq satıblar, uşaq veriblər, elə söhbət yoxdur. Bu mənim xətirmə, mənim xətirmə. Mən çağırdım ki, mənə belə bir uşaq var, mən bunu... Bəlkə 2 saada mən onu toğlatmışam ki, Xuramaxan, onun ailəsi dağılır, nə olar, bəs bu uşağı verək ora, belə-belə. Hə, o da axır dedi ki, ay mədə, onsuz da pisad elə pis vaxtıdır ki, Qarabağdan gələn uşaqlar hamısı küçələrdədir, onu yerləşdirməyə cəmat yeraqda, dinən gəlsin aparsın. Hə, gəldi ora, gəldi, gəldi uşağı, götürdü, getdi, ona məsələn, hələ mən özümlə, uşağın, məsələn, uşaq həkimi baxdı, müalicə yazdı, çox zəif uşaq idi, çox az şəkilli. Mədinə xanım, aydındır. Mədinə xanım, mən bir şey soruşum sizə. Mələk xanım deyir ki, siz Xuraman xanımı dediniz, Allah can sağlığı versin, laf yaxşı, gözəl insan olub. Bəs niyə 1000 manat alıbdır pul? 1000 manat onu elə bir günən ki, dokumentasiya işinə verilib də ki, bu sənətləşdirsin. 1000 manat tuturur. Valla, mən orasından şey deyiləm. Hələ mən özümdən 200 manat verdim ki, Qoy, bu uşaq xoşbaxt uşaq olsun da. Kimə verdiniz 200 manatı? Ala bu sənə şirinliyin, ay bu həkim, ala bu sənə şirinliyin, uşaq həkimi. Mən özümdən 200 manat payladım oradakı. Qoy, bu yaxşı xoşbaxt bal olsun. Da nisiyə getməsin buradan. Çünki mələyin əlində pul qalmamışdı. Bu yaxşılığı mələk, ayb olsun. Valla, mən sənə bilməzdim ki, sən mənə qarşı belə olarsan. Sənə yaxşılıq elədik, sənə evin dağılmağa qoymadıq, sənə evlat verdik, bir ananı balalı, bir balanı analı eləmişik. Orada nə pis görmüşük ki? Özdə müharibənin o qılat qızışan vaxtları idi. İnan, Bərdə gəlib dökülmüşdü, nə qədər uşaq. Mədinə, mən sənə narazı deyiləm. Çox sağ ol, Allah köməyin olsun. Allah balalarını xoşbəxt eləsin. Mənim aləmi qoymamsan dağılmağa. Allah Abbasov Nizamiyyədə rəhmət eləsin. Sənin balalarını da köməyəsən. Mənim də aləmə sevinç gəlib, uşağım olub. Mənə ayan kimi övlad vermişsən. Hər hardan tapılıb. Mən bu cür qız böyütmüşəm. 25 yaşında Mədinə. Bu bir kim qatılmış uşaqdır. Mən, bax, aynı şanı görür, aynı şanı. Televizorda görür. Deyir ki, anam, mən də anaxtarım. Dedim, ay qızım, bu neçə il bundan əvvəl olmuş hadisədir. Özə mələk, mənim səndən bir pis münasibətim olmuyor. Yox, yox, qadan alım, yox. Bir-birimizə pislik eləmək. Oy, necə rəfiqə çıxdınız, ha? Bir saniyə, bir saniyə. Mədinə xanım, bir saniyə. Ay, Mədinə, ay qız, bir dayan. Bəli, bəli, bəli. Yox, e? Doğum evi deyəsən, markettir. Mən bir şey deyim. Rəfiqə idinizsə, cici bacı idinizsə, bura nəyə gəlməsən? Yox, mən cici bacı olmamışım. Mən Abbasov Nizaminə qapı-qapıya qorusam. Yox, başa düşmədim. Mən, Mədinə xanım, ay Mədinə xanım, sən neçə ildir səhiyyə işçisi sən? Bəli, biz qonşu olmuşuq. Siz neçə ildir səhiyyə işçisisiniz? Abbasov Nizami ilə laqqatı qonşuydular. Mədinə xanım, neçə ildir səhiyyə işçisisiniz? Mədinə xanım, Mədinə xanım, neçə ildir səhiyyə işçisisiniz? Bəli. Neçə ildir səhiyyə işçisisiniz?
Mən haradasa bir onlarda indi çıxmışam ey oğlum pensiyaya. Neçə ildir səhiyyə? 38 il olmuşam. 38 il işləyirəm. Deyək ki 40 ilin səhiyyə işçisi. Mama. Bəli. Sizcə bəli. Sizin ixtiyarınız var idi mi? Xəstəxanaya gəlmiş, yəsi bilinməyən, lap orada doğulub getmiş, lap qapının ağzına qoyub gedilmiş bir insana aparıb kiməsə verəsiniz. Ay oğlum, ay zavr, başına dönün. Sən özün bilirsən, Qarabağ müharibəsində valla əl-əl axtarırdılar ki, bu uşaq sahib çıxıb biri aparsın, analı beləsin. Mədinə xanım, söhbət doğum evindən gedir. Doğum evində müharibə getmir deyə, doğum evində cəmaat gəlirdi, uşaq doğurdu, dünyaya gətirirdi və gedirdi. Orada doğmayıb, Allahıma and olsun orada doğmayıbdı. Bax, nələ əlindən bastırasan ki, orada doğmayıb. Onu gətir Mədinə bura, xanım, bəs harada doğubdu? Və uşaq taxılıb bu polisə getməlidir. Bu Mədinəyə mələkə getməlidir, mələyə getməli deyil axı. Məsələn, onda kim bir, onda belə çıxır ki, kim harada uşaq tapsa götürüb özü səlahiyyət sahibidir, verməlidir onu. Mən özdə onu həmişə... Sənədləşməyə 1000 manat olar. Mənə bax, mən o sözü həmişə fəxrlə danışmışam ki, mən bir ananı balalı, bir balanı da analı eləmişəm. Ona heç qorxmadan hər yerdə demişəm. Bəs bir anada balasız qalıb axı. Bəli. Bəs bir anada balasız qalıb da. Uşaqlar dayanın da mənim qulağıma, bağırmayın orada. Bir anasız o ana uşağını istəsəydi, kağız torbasını da gətirib qapağızına qoymaz. Siz nə bilirsiniz ki, onu ana gətirib qoyub, bəlkə ata gətirib qoyub? Bilmirəm. Bəs niyə deyirsiniz ki, ana istəsək? O yarım çıxda olmuş uşaq idi. Ancaq. Bəs yaxşı, mələk niyə mənə deyir ki, üstündən bir neçə gün keçəndən sonra getdim xəstəxanaya sənət düzəlməyə və Mədinə mənə orada dedi ki, doğan gəlmişdi dalınca. Yox, mən elə söz deməmişəm. Bəs niyə deyiblər ki, doğan gəlmişdi dalınca? Kim idi o doğan? Dalınca gələn kim? Yox, yox, valla, elə söhbət olmayıb. Olmayıb elə söhbət. Sənə kim deyib ki, doğan gəlmişdi? 32 ildən sonra bu söhbət açılıb. Mənə dəhşətə gəlirəm ki, bu nə söhbətdir? Dedim, kim? Dedi qoyub gedən. Dedim qoyub gedən deyəcək, niyə gəlmirdi, niyə qoyub gedirdi ki? Məsələtlər götürdü, gəldi, dedi. Mən demişəm onu. Yox, mən səni görmədim, Mədinə orada. Mən səni görmədim. Orada məsələt götürməyə getmişdim ki, mən məzuniyyətə çıxmışdım, analıq məzuniyyətə. Mədinə xanım, söhbət ondan gedir ki... Mən öz başına döyüləm ki, sən o işin içində ondan gedir ki, bax bugün siz... başına deyilsinizsə, o uşaq kağız torbanın içində tapılanda, oradakı saha müfəkkili gəlməli idi ora, Axt bağlamalı idi və o uşaq yerinə getməli idi. Dövlətinin deməli dövlətinə. Xəstəxananı öz başına olduğunuza görə siz o uşağı satmısınız. Nə deyirsiniz? Deyirəm xəstəxananın böyüyü var idi. Xəstə mən orada aralıq adam olmuşam. Ki, məsələn, bu uşaq qoyulub bir plan kəsə nə olar, xahiş edirəm. Aralıq adam olmuşam. Mən pul almamışam, pul verməmişəm. Mən nəyimə lazımdı, kim nə alım? Çağırılmaq lazım idi. Çağırıydılar. Mənim onda da 33 yaşım var idi. Mən elə, valla, cavan qanmaz adam idim elə. 33 onda yaşında? Yaxşı deyil idim ki, indiki kimi deyəm ki, mən bunu qanmalı idim. Ay, Mədinə xanım, mən çox üzr istəyirəm. Bax, o vaxtı siz bunu qeyri-qanuni elədiyinizə görə, bugün indi qız bilib ki, anası var, atası var, kimisə var, indi gəlib deyir, mən qanunla öz valideynlərimi görmək istəyirəm. Ana valideyni heç vaxt görə bilməz o. Bilsən yətər. Bəlkə o valideyn özü çıxar ki, mən onu qoymuşam o torbada ora. Yoxsa ayrı adam, o vaxtı kamera yoxdu, mobil telefon yoxdu, heç də yox idi. Onun özü, həmən valideyn özü çıxmışdı. Bəs onda Aynişan da mobil telefon yox idi, heç nə yox idi. Aynişanın bütün qohum əqrabaları tapıldı, çıxdı ortaya. Nətər çıxdı? Mənə bax, istəyirsiniz dedin orada doğum evində dokumentasiya, heç o xəstə, uşaq dokumentasiya olunmamışdı ki, orada doğulmayıb. Mənə siz xatırlayırsınızmı, o uşaq necə qoyulmuşdu və hara qoyulmuşdu, bunu xatırlayırsınızmı? Qapının ağzında, bizdə doğum evində üzbəyüz iki qapı var. Aha. Elə bir biri dal tərəfə açılır, zibil atmağa gedilən qapıdır, aha. Bir də bu yanına xəstə qəbul olunan qapıdır. Zibil atmağa gedilən qapının ağzına qoyulubmuş. Sanitarka dedi ki, bura qoyulmuşdu. Aha. Nəyə bükülmüşdü? Bir dənə sarı klok, qabaq yadındadır zavar, bazardan sarı kloklar verirdilər, bazarlıq eləməyə. Sarı klok, içində ağ plastik nəyə bükülmüşdü? Sanitarkanı xatırlayırsınız, adı nə idi? Allah haqqı yadımdan. Mən inanırsan neçə gündür mən onu fikirləşirəm. Onun adı nə idi? Onun adı nə idi? Bax Mədinə, mən də sənin adını fikirləşmişəm. Sən bilirsən ki, mən səni gəlib kimdən soruşmuşam.
Özün yaxşı bilirsən, prosto ad çəkmək istəmirəm. Mən ayanda götürdüm, getdim. Dedim, mən onun adını deyim. Mənim adım, özüm isə mən xəstəyəm, xəstəlik keçirmişəm. Sən mənim adımı tanımırdın. Allaha and olsun Mədinə, yadımdan çıxıb. Bax, ayanın əziz canı üçün ölüm. Dedim, ay, bu ikimiz getdik. Dedim, gedək, bilmirəm. İki ildir mənim ondan xəbərim yox idi. Sən bilirsən, mən kimi deyirəm. Hə. Mən prosto ad çəkmək istəmirəm. Mən getdim o yana. Kimi deyirsən, amma sən bilirsən də. Sən nə yaxşı gəlmişsən, xeyir ola. Sən iki ildir mənim qapımı açmırsan. Dedim, onun adını madir, sən qadan alım. Dedi, neynirsən? Dedim, bəs belə-belə. Dedi, ayan, utanmırsan sən heç. Ayıb olsun, dedi sağa. Biz, dedi, hamımız səni ovcumuzda saxlamışıq. Sən bilirsən ki... Kimdən söhbət gedir? Nizami Abbasovun arvadı. Aydındır. Hə. Hə. Mən dedi ki, utanmırsan sən, sən niyə belə hərəkət elədin ki, mələ sağ pis baxıb. Dedi, yox, öz qan anamı axtarım. Deyim, axtarsan axtar qadıram. Mən 31 il sağ nə tər baxmışam. Bütün el aləm bilir. Nə üçün əziz sağlam, nə ala, sağ çıxar. Nə ayrı, da mənim ayrı əlacım yoxdur. Mənə deyirəm sən ki, de. Mən də getdim soruşdum, dedim, abala, de. O deyir ki, adı budur, dedi mələk, Allaha and olsun, onlar neçə vaxt harada yaşayırlar, mən bilmirəm. Amma ərin adı bu olub, arvadın adı bu, vəssalam. Bu uşağın rəhbərliyinə əlaqəsi ola bilərmi, xəstəxananın rəhbərliyinə əlaqəsi ola bilərmi? Bilmirəm, Allaha and olsun, bilmirəm. Müharibə vaxtı idi, istəmirdi ailəmiz dağılsın. Bax, deyirdi, bax, nə tərdik elə deyirdi, biz yalan danışmamışıq ki. Biz, hamı bizi yaxşı ailə kimi tanıyırdı. Deyirdi ki, qoy bir uşaq, deyim, mən boşanacağım da, mənim uşağım olmur. Mənim yoldaşımın qoy uşaq olsun. Biz böyük nəsilik. Onlardan biz qohumuq, yoldaşıma uzaq-uzaq qohumuq. Mən deyim ki, mən istəmirəm də, mən... Baxın, çox maraqlıdır ki, Mədinə xanım sanitarkanın adını xatırlamır, amma sarı kloku, ağ mələfəni xatırlayır. Allah haqqı xatırlamıram. Bəs yaxşı, canlı insanın adı, o sanitarkalar ki, onlar sizlə bir işləyiblər orada, gəliblər, gediblər, muştuluq gətiriblər, muştuluq aparıblar, uşaq gətiriblər, uşaq aparıblar. Yəni bu adamların adını biz xatırlamırıq, amma kloku xatırlayır. Mən onu deyirəm. Mən o uşaq veriləndən sonra mən özüm də analıq məsuliyyətinə çıxmışam. Sonra mən o doğum evinə qayıtmadım. Elə bir yolu köçdük Bakıya, gəldim Bakıda işə girdim. 91-ci ildən sonra gəlmisiniz Bakıya? Bəli, bəli. Gəlmişik Bakıya, köçmüşük Bakıya. Orada mən heç işə qayıtmadım. Analıq məsuliyyətinə çıxdım. Oradan da sonra, orada məziliyyətdən sonra, elə burada işə girdim. Yox, onda belə çıxır ki, Xuraman xanım qapıya hazır yem gəlib də, uşaq gəlib də, aha çağırın, 1000 manatı alın, uşağı da verin, götürsün aparsın. Nə idi ora, bazar idi? Bazar deyil, oğlum. Bəs nə idi? Başına dönüm sənin. Bax, sən söz deyirsən, oğlum deyirsən, mən də sənin yaşına, təcrübənə, illərinə, hörmətlə yanaşıram, amma dediyin sözlər məndə belə bir təəssürat yaranır ki, ora bazar olubdu və orada bazar.com olubdu. Uşaq gəlib qapının ağzına qoyulub və bu uşağı aparıb dövlətə təhvil vermək əvəzinə mələyi çağırıb 1000 manat bir alıblar, 200 manatda bir paylayıblar. Bu bazar deyil. Və hələ bu bir hadisədir. Nədir bu? Bu yaxşılıqdır. 200 manat mən verdiyim borcumu mənə qaytarıb. Və salam, ayrı mən heç nə bilmirəm, heç nə görməmişəm. Bu artıq nə olur. Mədinə xanım, bunları anladıq. Mənim bir sualıma cavab verin. Ayanı mələyə verəndən sonra siz nə qədər müddət o xəstəxanada qaldınız və sonra ayanın arxasıca kiminsə gəldiyindən xəbəriniz oldu mu ya yox? Mənim bu sualı verməyimin səbəbi var. Kimsə onun dalınca gəlib. Sizə deyirəm ki, mən özümdə hamilə idim. Sizin xəbəriniz yoxdur. Onun dalıca gələn o qadından sizin xəbəriniz yoxdur belə. Ayan veriləndən 2 ay sonra mən çıxdım analıq məsuliyyətinə. Hal-hazırda elə sizin həmkarınız bizə yazır, amma o belə söyləmir. Nə yazılıbdır? Bax, ətraflı. Salam, mən Bərdədə yaşayıram, xəstəxanada işləmişəm. 9 il idi, övladım olmurdu. 91-ci ildən həqiqətən o uşağı atmışdılar. Mən də iş yoldaşlarım təklif etdi ki, doğum evinin həyətində uşaq atıblar. Gəl sən götür, analıq et. O vaxt yoldaşım razı olmadı ki, sabah anası çıxar, gələr alar. Amma həqiqətən bir müddət sonra bir qadın gəlib xəstəxananın həyətində gəzirdi. Sanki nəsə axtarırmış kimi. Hamımız şübhələnmişdik ki, o qadından ki, o uşağın anasıdır. Həmin ana elə ayana oxşayırdı. Amma heç kimə yaxınlıq vermirdi ki, soruşaq. Necə olur ki, bu xanımın xəbəri var, uşağı verən Mədinə xanımın xəbəri yoxdur. Bu artıq nağıldır. Mən sənət götürməyə gedir. Mənə belə bir söz dedilər orada. Dedim, bəs siz nədir? Deyir ki, uşaq ölüb. Çünki bu yarımçıq uşaq olub. 1 kilo 800 qram olub. Patoloji sarılıqla. Bax, mən buradan bir daha səslənirəm. 1991-ci il, mart ayının 13-ü,
Bərdə, 11-12-si də ola bilər. Bəlkə, yəni bir gün artıq orada uşaq qala bilməzdi. O zəiflikdə uşaq orada bir gün artıq qala bilməzdi. Elə həmin günü qoyulub. Və indi aldığımız mesajda isə həmin o yerdə çalışan bir qadın yazıb ki, mən də orada işləyirdim. Hətta ayanla oxşarlıqları var. Mən xahiş eləyirəm. 91-ci il mənim hətta nəyi xatırladım, o Bəxtər Vahabzadənin bir Firəngiz Mütəllimova oynamışdı onu, ana atılmışlarını. Mən o gətirir uşaq evinin piləkəninə uşağı qoyur, gedir, sonra gəlir ha axtarır uşağı orada tapa bilmir. Və mən xahiş eləyirəm, 91-ci ildə, baxın bu qıza, diqqətlə baxın, xahiş eləyirəm, qalx ayağa ayan, bu qıza diqqətlə baxın. Həmin günü gətirib qoymusan, sonra qayıdıb gəlib o xəstəxananın həyətini axtarmısan, sanki nəsə salıb bitirmiş kimi. Biləsən, qızın sağdır, o sağ qalıbdır. Mən mühakimə eləməyəcəm, mən söz verirəm. Sən, amma bugün bu uşaq çıxıb bura sən axtarır. Bəli, Kübra xanım, əgər dalıyca qayıdıbsa... Cəsarət topla, cəsarət topla özündə, indi cəsarət topla. Hamı o sözü deyək ki, bu eynən mənəm. Hamı deyək ki, mənəm, mən onu üç günlüyündən saxlamacaq. Hamı bilir, bu çox zəif, cılın, sarılın olsun, pambığın içində saxlamışam. Mən buradan həmin qadına səslənirəm. Ən azı mən Mədinə xanımın dediyini ona görə inandım ki, bu başqa bir insandır. Yazıb ki, xəstəxananın həyətinə gətirib qoymuşdular. Hətta ayanı götürmək ona təklif olub. Çünki onun özünün də 9 ildə uşağı dünyaya gəlmirdi. Mən çox xahiş eləyirəm. Əgər sən indi izləyirsənsə bizi, heç olmasa bugün özündə o kişiliyi, o təpəri, o qüruru, gəl, topla gəl. Bəlkə imkanın olmuyor, bəlkə pis vəziyyətdə olmuşsan, bəlkə qeyri qanını doğmuşsan, mənə qəbulsan. Mən ayana günü hər şeyə razıyam, gəl, ya ana kimi, bala kimi yanımda qalmək imkanın yoxdur, ya gəl balanı gör, sahiblən, apararsan, apararsan, aparmasa gəl mənim evimdə qal. Gəl qal mənim evimdə, gəl mən sağa da baxacam, mən helə də almam, gəl mənim evimdə qal, evim yekədir, genişdir, baxacam sayəyənə görə. Mən buradan Bərdəyə reklama keçdiniz, yoxsa məndəsiniz? Buradan Bərdəyə səslənirəm. Baxın, 91-ci il, bayaq xanım da deyir, Mədinə də deyir, qaçqın... Əvvəla 91-ci ildə bir o qədər yerlər işğal olunmamışdı ki, o boyda qaçqınlar gəlsin. Bu, 91-ci ilin ortalarından başladı və 92-ci il, 93-cü illərdə başladı. Bu qaçqınlıq, məcburi köçkünlük, bunlar hamısı 91-də bunlar yox idi. 91-də hələ müharibə gedirdi. 91-də heç kim qaçqın düşüb gəlib, köç olaraq gəlib tökülməmişdi. Xeyr, az idi, çox az idi. Bu 92-ci il, 93-cü il, 91-ci ilin, 91-ci ilin ortalarından sonra başladı bunların hamısı. Və bu, hər hansı bir məcburi köçkünün gətirib qoyduğu uşaq ola biləcəyinə mən inana bilmirəm. Ola bilər ki, qeyri-qanunlu nigahdan olubdur. Ola bilər ki, ola bilər də çox şey ola bilər. Amma bütün bu olmuşların hamısının üstündən xətti çək və gəl balanın yanına. Bugün sənin balan böyüyüb Bərdədə, 91-ci ildə, Bərdə doğum evinin həyətinə kağız kulok deyirlər, nə bilim nə deyirlər, paketdə gətirib qoyulmuş balan bugün yekəlib yekə qız olubdur. Və bugün sənin axtarışındadır. Eyni zamanda Zahir bəy, 91-ci ilin mart ayının 13-də Bərdə rayonu doğum evində 60 bir dənə uşaq ola bilərdə. Çünki mən görürəm ki, bu xanım doğrudan da ayanı götürmək istəyib və söylüyür ki, ilk dəfə sizdə ayanı görəndə hətta qızma dedim ki, bu uşağı mənə təklif etmişdilər. Söylüyür, ayan yarımçıq doğulan uşaq deyildi, gözəl, yumru uşaq idi, mən də istəyirdim götürəm. Yoldaşım razı olmadı qətiyyən. Bəlkə o qədər ürəkdən arzuladım ki, 93-cü ildə balam oldu. İlk dəfə sizdə o qadın aldadılmış qadına çox oxşayırdı, onu gördüm. Mən bir daha buradan Bərdədə,
doğum evinin həyətində 91-ci ildə mart ayının əvvəlində gətirib mart ayının 13-ündə bax o həyətdə, küçədə gətirib uşağı torbada. Bilirəm, bəlkə indi deyəcəksiniz ki, səni qınayacaqlar, sənə olmazın sözünü deyəcəklər, bundan sonra mən çıxmayayım ortalığa, mənə nə deyəcəklər, nələr deyəcəklər, bunları düşünmə. Qoymaram burada bir adam sənə bir söz desin. Tək ortaya çıx. Qoymaram. Arıbsa bəlkə elə məcbur eləyir. Bəli, o sonradan gəlib axtarır. Bəs yaxşı, mən yenə də deyirəm, bəlkə imkanın olmuyub, bəlkə qaytarıb ata evinə gedə bilməmsən, bəlkə qeyri qanunu qalmışsan orşağa. Gənə də mənə əziz bacısan, çünki sən ayanın anasısan. Hər kimsən gəl, bax studiyaya çıx, evimi tanıram, gəl buradan ünvanım al, mən çox məşhur adamam. Sən Yevata kimlə soruşsan, mən böyük bir küçədə yaşayıram. Dostluq Şadlıq Sarayının yanında kimlə soruşsan ki, İsmailin Mələyin evi haradır, hamısa görsədəcək. Gəl, mənim əziz qonağımsan, gəl qızını gör. Mən sənə bir kəlmə söz demərəm. Çünki sən ayan kimi qapbala vermişsən. Mən narazı deyiləm. Nə olar, həyatın işidir. Mənim olmuyor, sənin imkanın olmuyor saxlamağa. Pis saxlamamışam ki, gözəl, göçək, ağıllı, tərbiyəli qız böyütmüşəm. Gəl, uşağını gör. Bəli, mən narazı deyiləm. Zaur, səndə hərdən bir mərd söz var. Deyirsən, anonimliyi qoruyacam. Mütləq. Bax, gəl anam, əgər bu qız bu hadisədən sonra bizimlə sənin qızımız valideyn tapılandan sonra görürsən nə qədər götürülmüş uşaqlar öz analarını axtarırlar. Sənin anamlindiyini biz qoruyarıq. Sən bura çıxmazsan, amma qızımız səni görsün. Buyur, bunu da təklif eləyək. Mən anonimliyi qoruyacam, söz verirəm. Mən bilirəm də, sən söz verirəm. Mənə yazın. Hətta bilənlər varsa yazsın, mən onlara mükafat da verəcəm. Sən özümə verin. Niyə sən bilirsən, hə? Götür mikrofonu. Pambığın içində baxmışam. Soyuqda, o pis günlərdə həkimə salmışam, malcə elətdirmişəm. Məhməd və müəllimə də sid ürəkdən təşəkkür edirəm. Çox sağ olun. Valla, əziyyət çəkdim. Və mən buradan səslənirəm o ailəyə ki, uşağını mart ayında, 91-ci ildə Bərdədə doğum evinin həyətinə buraxıb gedib və ardından gəlib axtarıb, bax o adamlara mən buradan səslənirəm, xahiş edirəm ki, çıxın ortaya. Hətta burada görüşmək istəməsəniz belə, mənə yaz bir dənə mesaj, denən ki, Zaur, o mənəm. Nə olar, kənarda görüşək, sənlə dərdimi bölüşüm, məni göstərmə, amma qız gəlsin, məni görsün. Buna da razıyam. Buna da razıyam. Nə olar, nə gözəl olar. Bizə kömək olacaq. Yeni məlumatlar gəlir. Mən bayaqdandı ki, o xanımla danışıram və ona xayiş eləyirəm. Yenə də yadına düşəcək məqamlar varsa, bu dəqiqə hər şey bizim üçün önəmlidir. Hər şey ipucu ola bilər. Və mən səsini elə yerindən qoymuşam ki, məhz onun anası haqqında məlumat verir. Bir saniyə. Elə bil, sanki qızın itirib, bax, oraları elə axtarırdı. Biz də qadınlardıq, deyirdi ki, nə adı bu uşağı axtar, ha, yaxınlıq verirdik. Sən nə hansı həkimə gəlmişsən, güya ki, biz onu tanış həkimə yoxlatmaq istəyirik. O cürə yaxınlaşırdıq ki, yəni səni aparaq yaxşı həkimə, bəlkə haransa ağlayır. O bizə məhər vermirdi, belə çinlərini atıb, heç nə demək istəmirdi. 100% o idi. Ayana çox işləyir, oxşayır. İndi ayana demək istəyirəm ki, ayan qızım, bəlkə bir səhv eləyib deyib, amma imkansızlıqdan atılmamışsan, gözəl balam. İndi aldanıbmı, aldadıblarmı, o vaxt biləz qaşdı tutdu devir idi də, kim harada, nə bilim. Sevmiyorum, kendimi
Adamları deyirəm, başına dönüm, anın haqqında demirəm. Aldadırdılar cavan qızları. Yəqin ki, o da aldanmışdı. Hətta mən onu bəlkə də savadlı kimi də görə bilirdim. Də belə savadlı ki, bilmirəm, ali təhsil olardı, olmazdı. Aciz biri deyildi. Qorxun, qorxulu idi, qorxunç görünürdü. Bax, bunu deyə bilərəm. Qorxmuş görünürdü da, bax, belə. Rastlarsa gözlərin yaşlıya buruna, suçunu bağışla. Bir daha buradan səslənirəm, Bərdə. 91-ci il. Doğum evi. Mart ayı. Doğum evinin həyəti. Bu qədər informasiya var. Onu gətirib qoyan qadın. Bu elə bir hadisədir ki, o qadının həyatından bu hadisə heç bir zaman silinməyəcək. Hər şeyi unuda bilərsən həyatında. Yediyini, içdiyini, gəzdiyini, harda olduğunu, nələr varsa həyatında hər şeyi unuda bilərsən, amma qoyduğun uşağı heç vaxt unuda bilməzsən. Bəlkə bugün sənin o acı yuxularına çevrilib, bəlkə də bugünə qədər o sənin yuxuna gəlir, məni niyə atdın deyir, bəlkə bugünə qədər sən heç xoşbəxt ola bilməmsən. Bəlkə bu hadisəni bilən bir insan var, ola bilməz ki olmasın, heç kim ot deyil, yerdən çıxmayıbdır. Hamı gözəl bilir ki, filan kəsin qızı hamilə qaldı, aparıb bərdən, deyirlər ki, aparıb bərdən uşaq evinin həyətinə qoyub gedibdi, o filan kəsin qızı idi, anası buydu, atası buydu, qardaşı buydu, qardaşından qorxurdu, əmisindən qorxurdu, dayısından qorxurdu, elə o gedəndə yoxa çıxdı, uşağı qoyub gələndən sonra başına hava gəlmişdir. Bu cümlələr var da, yəni bu el arasında bu sözlər işlədilir. Zavir, bir şey dələ verir ki, uşağı atandan sonra, qoyandan sonra 4 gün, 14 gün gəlib uşağı axtardığın qız uşağı indi səni axtarır. Ən azından buna... Yəni bu adam əgər əski parçasına bükülüb gətirilib doğum evinin qabağına qoyubsa, bu deməli evdə doğub da bunu. Bəli. Belə çıxır. Və bir döşə ayağına bükülmüş uşaq, deməli evdə doğulub da bu uşaq... Yaxud da başqa xəstəxanada dünyaya gəlib... Başqa xəstəxanada doğsaydı Günay, elə onu xəstəxanada qoyub çıxıb gedərdi. Amma bax, xanımın bu səsinə, bu hissəsinə mən yenidən qoydum, bir daha diqqətlə qulaq asın. Zəngilər xayiş eləyirəm. Zəngiləri saxlayaq ki, biz səsi dinləyə bilək. Ana o qədər gözəl idi, o qədər səliqəli ki... Gözəl idi, səliqəli idi. Və imkansız ailənin qızı kimi görünmürdü. Söylüyür ki, o dövr üçün çox gözəl geyinmişdi. Çox səliqəli geyinmişdi, hətta bahalı geyinmişdi, söylüyür. Yəni, imkansızlıqdan atılmayıb, amma deyir, onun gözündə çox qorxu hissi var idi. Sanki kimdənsə çəkinirdi, sanki kimdənsə qorxurdu. Amma dəfələrlə deyir, gəlib orada axtarırdı bizim. Bəlkə ondan alıb gətirib qoyublar ora, özü sonradan qalib, o gizlincə qalib. Mən bilmirəm, bəlkə kiminsə anası olubdur, öz uşağını gətirib atıb ora gedib, sonra məcbur ediblər ki, get bax görək kimdir, nədir, haradadır. Hər halda bu adam çıxacaq ortaya. Hər halda bərdəlilər bu hadisəni çox yaxşı bilirlər. Mən buradan...
Onda da Azərbaycandaydı. Ata məni çıxıb maşınımızla qarşılayıb gətirib evə. Ondan sonra mən getməmişəm. Sonra bu hadisə olub. Abbasov Nizamın oğlu rəhmətə gedib əskərlikdə. Onun yas məclisində belə bir şey. Hamı dedi ki, mələ, uşağın yoxdur hələ. 9 ili də ailəli idim. Dedim, yox, biz boşanacağıq. Mən belə qərar vermişəm ki, biz boşanaq. Onda hamı dedi ki, niyə uşaq götürmüşsən? O qədər adı. Dedim, yox, istəmirəm. Qoy yoldaşımın uşağı olsun. Mən onu demirəm də, mən onu bədbaxt eləmək istəmirəm. Niyə cəmatın ağzına söz olsun ki? Onda bax, bu yolanda mən yoldaşıma dedi, hə, niyə ailəmiz dağılsın ki? Biz çox salif seçilən ailəm. Aydındır, biz danışacağıq. Bərdəyə buradan səslənirəm bir daha. Mən bərdəliləri sevirəm, bərdəni sevirəm. Mən bərdədə bilirsiniz ki, 95-ci ildən 98-ci ilə qədər yaşamışam. Bərdədə öz evlərimiz olubdu. Bəli, evlərimiz olub, dükanımız olub. 105-in qabağında bir mağazamız var idi. Bunların hamısı təbii ki, satdıq sonra gəldik Bakıya hamısını. Bakıda məskunlaşdıq. Amma Bərdə cəmaatına mən çox böyük bir təşəkkürüm və minnətdarlığım var. Çox vaxt mənə deyirlər, sən Bərdədənsən. Deyirəm ki, valla mən özümü Azərbaycanın hər yerindən hesab eləyirəm. Çünki hər yerdə məni sevən insanlar var. Və mənim də sevdiyim insanlar var. Çoxdur. Və Bərdə cəmaatına isə xüsusi bir simpatiyam və hörmətim, saygım var. Və Bərdənin o ala qapısından içəri girəndə özümü artıq Qarabağda hiss eləyirəm. Yəni ki, o istiliyi, o enerjini, o energetikanı sizdən alıram mən. Mən hər birinizdən xahiş eləyirəm. Rica eləyirəm. Mən bilirəm sizin mənə nə qədər böyük bir sevginiz var, hörmətiniz var. Mən xahiş eləyirəm ki, Bərdə cəmaatı bu hadisə ilə bağlı bildikləri varsa mənə yazsın. Çox xahiş eləyirəm. Onda biləcəm ki, məni nətər çox istəyirsiniz. Bəzə Arbayaq sənin səsləndirdiyin versiyanı xanım təsdiqləyir. Söylüyür ki, ilk dəfə ayanı görəndə söylədilər ki, o ev şəraitində doğulmuş bir uşaq olub, ev şəraitində dünyaya gəlib və deyir, bir şeydə danışırdılar ki, bunu deyir, gözümlə görməmişəm, yalan deyə bilmərəm, nimdaş parçaya bükülü gətirilmişdi. Yəni, Mədinə xanımın bayaq dediyi doğruydu. Gətirib qoyub xəstəxananın həyətinə, ölməsini istəməyib ki, xəstəxananın həyətinə gətirib. Ki, orada görsünlər, onu heç olmasa, deməli, içində haradasa olsa bir vicdan hissi olub da, yəni, bunu əgər vicdan demək olarsa. Bəli. Bur əlindən alıb, nə bilim, öz anası deyil də, nənəsi, xalası, bibisi, hansısa bir qohum bəlkə də onu məcbur alıb. Tamamilə razıyam, tamamilə razıyam, belə də ola bilər, bu halda da ola bilər. Ancaq yenə də mən buradan Bərdə cəmaatına... O ruh kimi, o xəstəxanaya gəlib, o həyətdə onu axtarıbsa, o qadın zəng eləyəcək. Zahir bəy, uşaq xəstəxananın həyətini atılmaqla, yəni anası bunu tam atma fikri olmuyor. Xəstəxanaya qoymaqla kimsə sahib çıxsın deyən bu adım atıb, o da var. Amma sonra gəlib axtarım. Deməli, özü gətirməyib. Yəni, bu uşağı atmaq fikir olsa... Mələk xanım bu sözü elə belədən demədi. Günay ki, o gəldi, doğan gəlmişdi, atan gəlmişdi, atan. Atan, doğub atan gəlmişdi axtarmağa. Və artıq xəstəxanada da iş qəşək həll olunduğuna görə mələyə də Allah can sağlığı versin, yaxşı puldan verib. Ondan sonra kim o pulunla keçib deyərdi ki, kim o pulunla keçib deyə bilərdi ki, filan kəsin, Günay böyük puluydu bu pul. Mən əgər açıb deyməsəm bunu, heç kəs bilə bilməzdi. Mən bunu onu doğmuşam, mən analıq məzərinə çıxmışam, 4 aylıq analıq dekret deyə vaxt. Güya da, güya sən doğmuşsan, güya sən analıq məzərinə çıxmışam, özüm bəli. Zahur, əbəs yerə vermədim bu sualı, çünki izləyicilərimizdən bəziləri yazır ki, 1000 manat o dövr üçün az pul idi. Ona görə soruşdum ki, böyük pul... Qadınam, az da olsa, çox da olsa, mən o, belə şahənşah yaşamışam, mən yaxşı yaşamışam. Mən o pulu aparmışam, özü mən oraya elə paltarar aparmışam ki, çünki mən həmişə Moskvaya malcaya gedib gəlirdim uşaq üçün. Bəli, Moskva paltarar aparmışam, mən onu elə paltarar aparmışam, hamı məhətlə qaldım. Moskvada uşaq üçün malicə alırdın? Bəli, ki uşağım olsun. Kimdə alırdın malicəni, harada? Ən böyük xəstəxanalarda, məşhur professorlarda, ev şəraitində alırdın. Məndən. Atam, anam elə bir oğlu ola. 2000, neçənci il idim ama? 2008-ci ildə atam, üzr istəyirəm də, yəni bir rus qadınla münasibəti olub, ondan da 2 dənə qardaşım var. Bəli. Bəli, bəli. Mələk xanım, xeyir olsun. Mənə elə gəlir ki, artıq çox yaxınıq. Bu günlərdə tapılacaq. Amma Mələk xanım, sənin uşaqların
Olurdu ama ölürdü de kalmırdı. Üç defa. Sen dersen bəli. Olmurdu yok. Olmurdu. Mesela 6 aylık hamıdan üzür istedim. 6 aylık 3 aylık düşürdü de. Ha mən olmurdu. Get, bəli, mən Moskvaya malcaya gidin de. Dedi ki olmayacak senin uşağın. Konkret. Sen uşağın əziyet çekme. Əməliyyat durmuşam, on dedi ki sən uşağın olmayacaq. Mən bir də gəldim hamıya məsləhət elədim ki, sən deyə burada çox vacib məlumat var. Bir dənə kənarda özün qulaq səsən. Hə. Mən də dedim ki, mən yoldaşıma da açıq dedim ki, imkanım var, yaxşı evimiz var, maşınımız var, yaxşı işləyirik. Get evlən. Mən könlü surətə ayrılıram. Dedi yox, niyə ayrılaq ki, yaxşı ailəyik, nümunəvi ailəyik, həm uzaq qohumuq. Niyə ayrılırıq ki? Bunu da götürəndə razı olmuşuq, ikimiz keyf götürmüşük. Orada ayrı adam qatışmayıb. Sonradan heç kəs heç nə deməyib. Hamı mən qucaqlayıb, öpüb, təbrik edib, gəlib köməyə buna baxıb. Amma oturub anam evində saxlamışam. Çünki buna tək baxmaq qeyri-mümkün idi. Həm yeməksiz, həm zəif, pambığa pükürdü, o tərəf üçün bu yarım saat yatanda hamı keyf qulansı, bütün aydındır, uşaq ölər. Ha, aydındır, mən deyil. Bərdədən gələn zəngləri gözləyirəm. Mən də müraciət elə ayan. Sənin ürəyinə qurban. Müraciət elə. Sənin ürəyin ayrıdır da. Mən həqiqətən heç nəyə ehtiyacım yoxdur. Şükür Allaha. Hər şey. Qalx ayağa, qalx ayağa. Qalx ayağa və müraciət elə. Mən burdan səslənmək istəyirəm o insana ki, 91-ci ildə Bərdədə gözünü yaxşı-yaxşı aç bax. Bərdədə doğum evində, Bərdə doğum evinin həyətinə gətirib qoyduğun uşaq artıq uşaq deyil, artıq iki uşaq anasıdır. Və bugün o insanların həm də öz doğmalarını axtarmaqda mən nəyə görə deyirəm? Dünən mənə Zəhra bir gözəl söz dedi. Dedi, mən görüm, bilim görüm mənim genetik xəstəliyim varmı, yoxmu? Sabah mənə qan lazım olanda, sabah mənə nəsə bir orqan lazım olanda, sabah mənə nəsə bir şey lazım olanda, görüm kimimdir, kim sənəmdir, hardan gəlmişəm, kimin uşağıyam? Çox ağıllı yanaşmadı. Bəli, genetikamda nə problem var mənim, nələr var? Araşdırım, görüm məndəki bu problemlər gendənmi gəlir, hardan gəlir, nədən gəlir? Və bugün, bax, burada ayan dayanıbdır. 91-ci ildə bu qızı Bərdənin uşaq evinin xəstəxanasının həyətinə qoyub gedənlər olub. Gedən olubdur. Kimdir o insan? Bizim telefonlarımız, bizim qaynar xəttimiz sizin ixtiyarınızdadır. Həm də günahınızı yumaq üçün bir fürsətdir. Buyurun, zəng eləyin. Danışın görün nə məsələdir, nə baş veribdir. Anonimlik qorunacaq. Mən heç kəsi günahlandırmıram, çünki mən də qadınam. Hamımız qadınıq. Yəni hər kəsin səhv ola bilər həyatda. Heç kəs həyatda pak deyil. Yəni mən ondan Allahın dostu heç nə istəmirəm. Bəlkə mənim bacım var, bəlkə mənim qardaşım var. Ən azından mamam özü də bilir ki, mən hər şeydə tək olmuşam. Həqiqətən nə olsun mənim əmim uşaqları, bibim uşaqları, xalam uşaqları, hamı var. Allah hamısının canını sağ eləsin, öz evlərində, işlərində. Amma ən azından düzdür, indi ailəm yoxdur. Düzdür, uşaqlarına baxır yoldaşım. Amma istər-istəməz hər şeydə mən təkəm. Mənim atam da yaşlıdır, anam da yaşlıdır. Ən azından bəlkə mənim bacım, qardaşım mənə arxa dəyək. Mən bəlkə ürəyimdə elə bir, bəli, bəlkə mənim ürəyimdə elə bir sözüm var ki, mən onu anama deyə bilmirəm, atama deyə bilmirəm. Ki bölüşüm. Çünki mənim rəfiqəm də yoxdur. Amma dolu Allaha mənim rəfiqəm də yoxdur. Mənim rəfiqəm bir dənə anamdır. Halimi görsən